Hökumətdə vəziyyət çox gərgin idi. Nazirlər nəfəslərini tutaraq nəyi gözləyirlər? Bunu Ermənistanın Javaxurd qəzeti yazır. Qəzettə Ermənistanın baş naziri Nikol Paşinyanın nazirlərdən narazı olduğu və yaxın zamanda hökumətdə istefaların gözləndiyi deyilir. Qeyd olunur ki, İrvan Ağsaqqallar şurasına seçkidən sonra vəzifəsini tərk edəcək ərazi idarəetməsi və infrastruktur naziri Qnyersanasyan, ədliyyə naziri Qriqor Manisyan və ətraf mühit naziri Akom Simedian daha çox diqqət mərkəzindədir. Həmçinin o da bildirilir ki, Nikol Paşinyan bununla kifayətlənməyərək yüksək texn Texnologiyalar Sənayesi Naziri Robert Xacartyan və Əmək və Sosial Məsələlər Naziri Narek Məkcityanın da istəfaya göndərəcək. Nazirlərin kimlərlə əvəz ediləcəyi bilinmir. Sir deyir ki, hazırda Paşinyanın demək olar ki, bütün komanda yoldaşları ilə münasibətləri gərğindir. O, heç kimə etibar etmir və bu səbəbdən istefaya göndərəcəyi nazirlərə əvəz tapa bilmir deyə qəzet yazır. Qeyd edək ki, bundan əvvəl Ermənistanın Reparak qəzeti də Paşinyanın yaxın zamanda bir neçə naziri istefaya göndərəcəyini, lakin bu mövzunun hələ gizli saxlanıldığını, dəyişikliklərin oktyabr ayı üçün nəzərdə tutulduğunu yazıb.